belə bir teoremi sualına. Belə bir funksiyanın 0,4 parçasındakı ən böyük qiymətini tapın. Funksiyanın parçadakı ən böyük, ən kiçik qiymətini tapmaq üçün birinci parçanın ucu nöqtələrində funksiyanın qiyməti hesablanmalıdır. Sonra teoremə tapılıb bərabər olmalıdır sıfıra. Əgər ki oradan tapılan x-lər AB parçasına daxildirsə, sonra fx-i tapırıq, sonra müqayisə edirik. Böyüyü böyük, kiçiyi kiçik də. Gəlin, birinci f0-ı, sonra f4-ü tapaq. Sonra teoreməsini tapıb bərabər eləyək sıfıra. 3 vur 0-ın kvadratı, 2 x 0-ın kubu üzərinə gəl 10. Bərabər də 10. Yəni, bir qiyməti 10-dur. X-in yerinə 4 yazsaq, 3 vur 4-ün kvadratı, 2 x 4-ün kubu üzərinə gəl 10. Yəni, 48 çıxılsın, 64 üzərinə gəl 10. Bu da bərabərdir, mənfi 6. Biri mənfi 6-dır. Teoreməsi edir, 6x çıx, 3x kvadratı bərabər 0-dırsa, 3x-ı çıxarsaq mötərizə xaricinə 2 çıx x, bərabərdir 0-a. 1 kökü 0-dır, 1 kökü 2-dir. 0 ilə 2-dən hansı daxildir bu parça? Hər ikisi. 0 da daxildir, 2 də daxildir. Deməli, f0-ı tapacaq ki, tapmışıq f0-ı, bir də f2-ni tapacaq. X-in yerinə 2 yazsaq, 3 vur 2-nin kvadratı çıx, 2-nin kubu üzərinə gəl 10. Bu bərabərdir. 12 çıx 8 üzərinə gəl 10, bərabərdir 14. Deməli, 3 cavab tapdıq. 10, mənfi 6, 14. Bizdən parçadakı ən böyük qiymət soruşulur. Bu parçadakı ən böyük qiyməti 14-dür. Ən kiçik soruşulsaydı, mənfi 6-dır. Bu qədər sadə.